Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 2018-2019 illerde minimum emek hakkını 130 manattan 200 manata çattırdık. Bu paket bize 4 milyard manata başa geldi. Baku Veys haber verir ki, bunu Milli Məclisin bugün keçirilən İqtisadi Siyaset, Sənaye ve Sahibkarlık Komitesinin iclasında Maliyyə Naziri Samir Şərifov bildirib. Samir Şərifov qeyd edib ki, her il pensiyalar üzrə indeksasiya aparılır. Bu il inflyasiya da var. İnflyasiyanın təsirlərini biz pensiyacılara kompensasiya etməliyik. Növbəti ildə bizim təkcə pensiya fonduna indeksasiya üzrə xərclərimiz əhəmiyyətli dərəcədə artır. Söhbət 15%-dən az olmayan indeksasiyadan gedir. Ona görə biz baxmalıyıq ki, nə edə bilərik.